Cəlilabadda dünən gecə saatlarında qətl hadisəsi baş verib. Rayonun Heydər Əliyev prospektində yerləşən aptekdən dərman alaraq çıxan şəxs 1977-ci il təvəllüdlü Mirxəqani Əhmədov ürək nahiyəsindən bıçaqlanaraq qətl etdirilib. Gəldi buradan dərman aldı. Sonra çıxdı getdi çora. 5-10 gün sonra çölde gördüm səs gəlir. Mən də çıxdım çölde gördüm ki vurublar bunu oturup maşında bir qan axırdı eləncə. Sonra apardılar xəstəxanaya. Zərər çəkən Əl-Quliyev Xəqani reanimasiya şöbəsinə döş qəfəsinə dəlib keçən bıçaq yaraları ilə daxil olmuşdu. Daxil olarkən xəstədə heç bir həyat əlaməti yox idi. Aparılan müdaxilələr effekt vermədiyi üçün saat 20-20 radələrində zərər çəkəndə bioloji ölüm diaqnozu qoyuldu. Baş verən qətl hadisəsinin bəzi təfərrüatları da məlum olub. İlkin versiyaya görə hadisə qisas zəminində baş verib. Qətlə yetirilən Mirxəqani Əhmədov 6 il məhkumluq həyatı yaşayıb və yenicə azadlığa çıxıb. Belə ki, həbsindən əvvəl Mirxəqani Əhmədov vaxtı ilə rayon sakini olan Məşədi Elçin adlı şəxsi döyərək onun sağlamlığına ciddi zərbələr vurub. Azadlığa yenicə çıxan keçmiş məhbusu isə məhz həmin şəxsin oğlu qətlə yetirib. Hadisə ilə bağlı rayon prokurorluğunda araşdırma aparılır.